Gəlinliklə girdiyin qapıdan ağ kəfənlə çıxmalısan. Böyüklərimizin bu tövsiyələri bugünkü ailələri dağılmaqdan xilas edirmi? Bizim vaxtımızda evlad ata-anasından çəkinərdi. Qızın həddi nə idi, atanın bir sözünü iş eləyəydi. Toy günü yalnız anam mənə dedi ki, biz səni evləndiririk. Statistika nəzər salsaq, Muxtar Respublikada 2023-cü ilin ilk 6 ay ərzində nikahın pozulmasının sayı 249 olmasına baxmayaraq, 2024-cü ilin hələ ilk 5 ay ərzində bu göstərici 330-a çatmışdır. Boşanma səbəblərinə ailədə müdaxilələr, o cümlədən qaynanaların gəlinə qarşı müxtəlif düşüncələrdə olmasını da göstərmək olar. Mən nə dedim? Mənim sözüm qanundur.